Barı gəl bu axşam könlümə dəymə. Hicran həsrəti ilə belimi əymə. Gedirsən ged, amma özünü öymə. Barı göz yaşımı silim, sonra get. Qurtardı bu eşqin sonudur dedin. Deyirsən mən sənin ömrünü yedim. İndi bəs nə edim, haraya gedim? Barı günahımı bilim, sonra get. Xəyallar qurardıq gələcək günə. Sevgimiz çatmışdı çox gözəl ünə. Niyə həsrət qoydun məni özünə? Elə et, həsrəti sevim, sonra get. Gənc idim, gözümü səninlə açdım. Eşqin qollarında mən şəfəq saçdım. Sənin ocağında yanmağa qaçdım. Gözdə külə dönsün evim, sonra get. İndiki olmasan eşqə vəfasız. Gezirsən hər yeri dərdsiz, cəfasız. Tahirənin sözü budur, aqansız. Söylə bitib artıq dövrüm, sonra get. Söylə bitib artıq dövrüm, sonra get.